Herkese selam, kanalıma hoş gelmişsiniz. Size bir vlog başlayıram. Mən sadəcə səhər-səhər sizə saçlarımın vəziyyətini göstərmək istəyirdim. Özüm durmuşam və şokdayam. Necə də gözəldi. Çünki mən nəm saçlarına yatmışam. Saçımı daramadam. Çiməndən sonra hələ başımı qoyub yatdım. Və baxıram ki, necə də gözəl qalıblar. Baxmayaraq ki, keratinli saçı mütləq qurudub, sonra yatmaq lazımdır. Özdür ki, fenni qurutmaq lazımdır. Mən fenni qurutmuram, çünki axot yoxdur ona. Adətən çimib yatanda mənim başımda sadəcə quş yuvası yaradılır. Videolarda, storieslərdə yəqin ki, görmüşsünüz. Amma keratindən sonra həqiqətən saçıma vuruluram. Dünən qızlar səbrim çatmadı və bağlamanı açdım. Deməli, yenə kosmetika sifariş eləmişəm. Hələ ki, qısa video çəkməmişəm, amma sizə göstərmək istəyirəm. Deməli, məndə belə bir problem var ki, hansı tonalını alıram, mənə tünd olur. Ona görə bir blogerin məsləhəti ilə belə bir tonalını almışam. Və əsas da ki, tonalnılar mənə nədənsə sarı olur, amma mənim dərimin rəngi rozvaya çalır. Ona görə belə bir tonalını almışam. İndi bugün sınayacağım, hələ ki, bilmirəm necə olacaq mənə. Və L'Oreal'in rəsmi mağazı Maybelline'in belə bir tonalini də aldım. Bunun rəyləri pis idi, amma yenə də sınamaq istədim. Çünki bundan əvvəl heç vaxt istifadə eləməmişəm. Amma mən də bəyənmədim açığı qızlar. Deməli, bunun teksturası mus teksturalıdır. Mən belə sevmirəm. Bilirəm ki, çox yağlı dərilər üçün yaxşıdır. Qızlar, bu səsi üstündən yazıram və həmin gün mağazalarda gəzdim. Kosmetik mağazaları və gördüm ki, bu tonalini hər yerdə 22-25 manat arasıdır. Amma trend yolda cəmi 14 manatadır. Mix edib istifadə edəcəm. 2 dənə belə tonalini idi. Mən tonalniları heç vaxt tullamıram. Lab rəngi mənə düz gəlməsə də başqalarına qatıb istifadə edirəm. Bu 3 məhsulda indirim zamanı sifariş eləmişəm və çatdırılma ilə birlikdə, hamısına birlikdə mən cəmi 28 manat pul vermişəm. Hal-hazırda çox təəssüf ki, bu qiymətlər qalmayıb, amma yenə də linki sizin üçün buraxıram. Mən sifariş elədiyim məqam mən sizin üçün Instagramda da paylaşmışdım və siz təsəvvür edə bilməzsiniz, 12 dənə izləyici mənim linkdən bunları əldə edib. Çünki o L'Oreal'in tonalniləri 25 manatdır, amma mənə 28 manatda 3 dənə məhsul özdəki rəsmi L'Oreal'in səhifəsindən, yəni ki 100% orijinal məhsul. Siz də belə sərfəli məhsullar almaq istəyirsinizsə, mütləq məni Instagramda takib alın. Çünki belə İndirimlər bir neçə saat sürür. Mən də sırazu çalışıram paylaşım. Beləliklə, mən Victoria's Secret bədən spreyləri rəsmi səhifəsindən cəmi 15 manat almışdım. Və həmin an sizin üçün də paylaşmışdım. Bugün mən makyaj eləmişəm və yenə bir duşum Essence markasına aid. Təəssüf ki, bitdi. Bitən məhsulları isə il ərzində hamısını bu qarobkanın içinə yığıram. Siz sadəcə baxın, neçə dənə duşum var burada. Deməli, mən bunlardan, trend yoldan çox uyğun qiymətə sifariş eləmişəm, sırazu 4 dənəsini. Və hal-hazırda istifadəyə mislinin bu duşu götürdüm, amma bu heç Essence-ı əvəz eləyə bilməz. Çox pis dərslində yenə də istifadə eləyəcəm, çünki pul vermişəm buna, amma heç desə məsləhət görmürəm, nədənsə heç bəyənmədim. Fırçası mən sevdiyim kimidir, amma təəssüf ki, eyni effekti əldə eləyə bilmirəm. Ona görə belə. İndi mamanın əllərini göstərəcəm. Mənim əllərimdəki gel-lak super qalır. Gördüyünüz kimi heç yerdə nə sınığı, nə qopması yoxdur. İndi isə da mamanın əllərinə bir dənə baxın. Uzanmağına uzanıb, amma gördüyünüz kimi burada hər yerdə demək olar ki, gel-lak qopub. Ona görə bu dəfə biz poligelinə beton bir konstruksiya yaradacaq ki, bu əllər heç olmasa bir 25 gün tam qopma heç nə olmadan qalsın mamanın əllərində. Lap mənim əl işim olmasın, professional bir usta olsun. Yenə də mamanın dırnağında gel-lak qalmır. Videolarımdan gördüm ki, 24 gündür ki, mama bu dırnaqlarına gəzir. Haradasa bir həftədir ki, qopmalar başlayıb. Və keçən dəfə çox tələm-tələsi eləmişdim bu dırnaqları. Mənlik olsa həftədə bir dəfə mamaya korreksiya eləyərəm. Sadəcə mama oturmaq heç xoşlamır, səbri çatmır. Bu dəfə isə mənə görə ən çətin və sevmədiyi qaynağı elədim. Üst formayla və poligelinə birazca dırnaqları uzatdım. Və çalışdım bu prosesi mümkün qədər tezləməyim. Hər iki əldən gel-lakı söktüm. Gördüyünüz kimi indi mamaya deyirəm ki, gəl sənə sürpriz olsun, mən öz zövqümə görə nəsə eləyim. Mama isə deyir ki, yox.
Çox ətraflı qızları sizə göstərmirəm, çünki bəzilər mənim dırnaq kontentimdən artıq beziblər. Ona görə düşündüm ki, öz dırnaqlarımı korreksiya edəndə ətraflı sizə göstərəcəm. Maman dırnaqları isə çox da ehtiyac yoxdur. Biraz qaynaq eləmişəm, yəni ki, uzatmışam dırnaqları poligelinə və bu barmaq elə ki, qalıb belə idi. Oldu belə gözəl glamur qadın. Sizin üçün cəmi 1 saniyə keçdi, biz isə bitirdi və ümumiyyətlə işimiz 2 saat tutdu. Mama əsasən bəyəndin. Super, super. Çox sağ ol. Mama super deyirsə, deməli həqiqətən superdir. Əsasdır ki, biz siz niyə görə yaxşı görsənir düşünürəm. Çünki qaynaq elədi. Məsələn, qaynağı heç sevmirəm. Amma burada məcbur oldum eləməyə. Məncə pis alınmayıb, siz öz fikrinizi mütləq rey bölməsində yazın. Reylərdə gördüm ki, qızlar, bəziniz tema bağlamalardan artıq bizmisiniz, başa düşürəm sizi də. Sadəcə Instagramda məsləhətləşdim öz kütləmlə, soruşdum ki, bunu videoda açsam yaxşıdır, yoxsa video kənar, hamı bastı ki, təbii ki, videoda ona görə baxmaq istəməyənlər keçə bilərlər, amma mən sizinlə birlikdə bu bağlamanı açacağım. 2 gündür ki, bu bağlama gəlib, amma dırnaqları bitirəndən sonra fikirləşdik ki, mamayla harasa gedək. Və bu bağlamanın içində çox gözəl bir pencək var ki, hansını ki, mən bugün geymək istəyirəm. Ona görə düşündüm ki, hələ açım, yer bir yer deyirəm. Bu arada qızlar, hələ də Temunu yükləməmisinizsə, sizin üçün videonun altında link bıraxıram. Oradan keçid edib application-ı yükləsəz, 150 manatlıq kupon əldə edə biləcəksiniz. Sonra isə o kuponu hissə-hissə istifadə edə bilərsiniz. Çox böyük endirimə düşmüşdü və mən bu fürsəti qaçırda bilmədim. Məsələn, bir vlogda sizə göstərmişdim ki, bunun sifarişi eləmək istəyirəm. Sadəcə çox tərəfli bir yerdim, razmerə görə qorxurdum ki, olmaz mənə. Deməli, qayışı da var, nə yaxşı. Çünki aşağıda qeyd olunmamışdı ki, qayış komplektdədir, yoxsa əlavə almaq lazımdır onu. Deməli, belə bir qayışdır. İndi qızlar bağlamanı tam olaraq açaq, sonra isə bugün bunu ütüləyib mütləq geyinəcəm. Və sizə də qırağdan görünüşü göstərəcəm. M razmer bu arada götürdüm. Bu həmişə 55 manat azada olur, amma arada indirimə düşür. 33 manat almışam mən bunu, siz də indirimləri mütləq gözləyin. Özdəki mütləq bir razmer böyük götürün. Çünki model özü də biraz oversize modeldir. Bu dəfəki sifarişim çox böyük deyil. Bunları çox sevdim, maraqlı gəldi mənə. Yəqin ki, mənim o bir kanaldan bilirsiniz ki, mən sushi çox sevən birisiyəm və bunları almamaq qeyri-mümkün idi. Qiyməti 10 manat idi. Wow! Çox maraqlı. Bir şey mənə maraqlı gəldi. Görəsən, bunlar soyuq sousun içinə düşsə, tox vura bilər insanı ya yox. Fərqli-fərqli rənglər var, amma ümumi böyüklər deyə o qədər də mənə görə rahat deyil onlarla suşiləri götürməyin. Sadəcə mənim kontentimə görə çox lazımlı bir məhsuldur, çünki artıq videoda çəkmişəm və çox maraqlı və gözəl video alınır. Yəni ki, çox qeyri-adi görsənir, həm də ki, işıq olmadığı yerdə superdir. Bu arada qızlar, bəlkə sizə də maraqlı gələcək, mənim rus serpəm var, hansındakı mən mukbankları çəkirəm. Videonun altında link qoyacam. Əgər sizə maraqlıdırsə, gedib baxa bilərsiniz mənim rus dilli videolarıma. İlk olaraq YouTube-u elə rus dilində başlamışam və artıq 400 minə yaxın izləyicim var həmin o birinci kanalımdan. Və demək olar ki, əsas elə gəlir mənbəyim elə o kanaldır. Çox güman ki, buradakı insanlara elə bir kontent maraqlı olmayacaq, amma yenə də linki qoyuram sizlər üçün aşağıda. Bundan əvvəlki sifarişlərimdən birində mən sizə göstərmişdim ki, bunun qarasını sifariş eləmişdim. İndi isə ağını götürdüm. Hələ mama da istəyir. Niyə görə sırazu bir neçəsini sifariş eləmədim, onu da başa salım. Çünki baxmaq istəyirdim keyfiyyətinə, həqiqətən mi istisini saxlayır. Ona görə birini sifariş eləmişdim və gördüm ki, həqiqətən yaxşıdır keyfiyyəti. Yavaş-yavaş havalar soyuyur və sadəcə biraz idman olsun deyə biraz gəzməyi xoşlayıram. Və o an soyuqda yaxşı bir dənə isti çay özünlə götürmək çox gözəl yeri var. Hətta bəzən yağışlı havada, yayda da xoşlayıram qaynar çayına harasa getməyi. Bunun bir dənəsini də ağı sifariş eləyəcəm bir nəfərə hədiyə eləmək üçün, amma kimin üçün deməyəcəm. Keçən dəfə sifariş elədiyim qarasını artıq uca hədiyə eləmişəm və çox gözəl isti saxlayır. Yayda soyuq içkiləri özünün arası aparmaq üçün əladır, qışda isə isti çay. Ya da ki, kofi baxır sizin seçiminizə. Növbəti. Mən sizə demişdim ki, hər zaman mənim selfie çubuğum
Daha doğrusu telefon üçün ştativim hər zaman xarab olur. Daha doğrusu eyni yerdən sınır. Ona görə birini də sifariş eləmişəm. Bununla çalışacağım mümkün qədər diqqətli olum. Çünki eyni yerdən sınır məndə. Deməli, belə açılır. Əslində bunlar çox rahatdır. Çünki sumkanın içində də yerləşir və özünü hara istəyirsiniz apara bilərsiniz. Sadəcə bu hissələrdən sınır. Ona görə müğayət olmaq lazımdır və çox səliqəyini istifadə eləmək. Mən çəkilişləri çox eləyirəm və axır vaxtlar demək olar ki, kontentimin bir 50%-i elə telefonla çəkirəm deyə bu mənim üçün əvəz olunmaz bir şeydir. Bizdəki mağazalardan fərqli olaraq Temuda cəmi 8 manatdır. Bunu əvvəllər bilmirdim və bizdən şəhərdən 27 manat almışdım birincisini. Amma o da sırası ısındı və həmin yerdən. Bu səbəbdən isə bunu yalnız özümlə aparacağım harasa gedəndə prosta belə yığıb sumkanın içinə qoymaq üçün. Amma qızlar gündəlik istifadə üçün mama mənim üçün belə bir konstruksiya yaradı. Bu orqanayzeri hər şey 1 manata mağazasından əldə eləmişdi və deməli ştativin bu hissəsi sındığına görə bura cementlə doldurub belə bir şey alınıb, amma çox rahatdır həqiqətən qızlar. Əgər sizdə də bu sınıbsa, belə bir şey düşünün, içini pena ilə doldurmaq olar, amma cementlə daha yaxşıdır, çünki ağır olur və düşmür. Super bir şeydir. Sadəcə bunu sumkanın içinə yerləşdirmək qeyri-mümkündür və özünlə heç yerə apara bilməzsən. Ona görə sumka üçün ağı qoyacağam, amma evdə bunu istifadə edəcəm. Dediyim kimi, bu sifariş çox balacadır. Deməli, belə naskilər götürmüşəm. Bunlar əslində murs qoydu, mama istəmişdi məndən. Məncə yaxşıdır. Qiyməti çox münasibdir. Yəni ki, bizdəki naskilərin qiyməti ilə Temuda 2-3 cüt almaq olar. Ona görə daha çox məsləhət görərdim. Alt paltarlar olsun, naskilər olsun daha münasibdir. Ona görə oradan almaq daha məsləhətlidir. Və sonunda mama sınamaq istədi və belə bir kardigan sifariş elədi. Qiyməti cəmi 27 manatdır və mama risk edib almaq istədi. Çox tərəddüd edirdi razmerə görə. İndi çalışacağım mamanı yola gətirim ki, öz üzərində də bizə göstərsin. Bir razmer balaca götürdüyü üçün kirələrdə hamı yazırdı ki, biraz böyük gəlir. Keyfiyyəti yaxşıdır qızlar. Düşünürəm ki, əsr indiki hava üçün əla bir şeydir. Çox təəssüf ki, mamaya o qədər yalvardım qızlar ki, geyinsin və video çəkim sizə qıraqdan da göstərim, amma razı olmadı. Bacınız da nələr təklif eləmədi, amma yenə də razılıq vermədi. Ona görə məcburam sizə sadəcə şəkillə kifayətlənməyi. Bununla da bitir bizim bağlamamız. Çox az şey götürmüşdüm bu dəfə. Get-gedə qızlar havalar da soyur, ona görə istəyirəm mamayla harasa gedək, oturaq. Təzə aldığım pijakı da geyinmək istəyirəm. Onca makyajım hazırdır, bir dənə pomadan düzəltmək lazımdır. Saçlarımı sırf belə yığmaq istəyirəm aşağıdan və qəşəngcə lakna fiksasiya eləyəcəm. Çünki biraz küləy var və küləy olduğu halda mən açıq saçını bayıra çıxanda çox pis günə düşürəm. Ona görə istəyirəm salamatı elə saçımı yığmaq və lakna fiksasiya eləməkdir. Bağlamadan çıxan bu pinciyi bugün geyinmək istəyirəm. Sadəcə bunu yaxşıca ütüləmək lazımdır. Buxar ütünü ütüləyəcəm. Haradasa bir il bundan qabaq belə bir buxar ütü almışdım Bravadan, Tefal markasına aid. Və təəssüf ki, mağazada test eləmək imkanı yox idi və demək olar ki, gözümü yumulu vəziyyətində aldım. Da mağazada da test eləyib ala bilmirəmsə, da sifariş eləyərəm də, nə fərqi oldum. Bu da təəssüf ki, nastroyeniyanda gəh gözəl işləyir, gəh də ki, vəbşi işləmir. Bilmirəm nə ilə bağlıdırsə, amma bugün nastroyeniyası var idi və gözəl işləyirdim. Mən ümumiyyətlə, adi klasik ütüyünə demək olar ki, heç nə ütüləyə bilmirəm. Yalnız dəsmal, pastel ola bilər, bir sözlə düz şeylər, qalan şeyləri hamısını buxar ütüyünə ütüləyirəm. Mama isə əksinə deyir ki, mən başa düşmürəm, sən onu necə ütüləyirsən, çox çətindir, neçə dəfə üstündən keçmək lazımdır. Mənə isə əksinə belə çox rahatdır. Deyirlərdə gördüm ki, qızlar soruşurlar ki, mama ümumiyyətlə harda işləyir. Vaxtıykən mamanın kiçik bir balaca biznesi olub, amma hal-hazırda evdar xanımdır və heç yerdə çalışmır. Mama ümumiyyətlə mətbəxə aid şeyləri çox sevir, ona görə bir ara youtuber də olmuşdu, daha doğrusu indi də kanalı var. Onun kanalında artıq 100 mindən çox izləyici var. Sadəcə çox təəssüf ki,
videoları özü montaj eləyə bilmir deyə. Mənim də hər zaman vaxtım olmur, çünki 2 dənə kanalım var, işlərim çoxdur. Və tam səmimi desə, baxışları da azdır deyə çox da gəlir gətirmir o kanal. Ona görə çox təəssüf ki, vaxt olmadığına görə mən onun başını buraxmışam. Belə eləyirdik də, mama hər şey alırdı, hazırlayırdı, mən videonu çəkirdim, üstündən səsləndirirdim və paylaşırdım videonu. Bir sözlə, anam da youtuberdi, ailəlikcə bu işlə məşğul. Keyfiyyəti qızlar yaxşıdır, bəyəndim, amma bəzi yerlərdə birazca iplər sallanıb, indi bunlarını bir-bir kəsəcəm. Amma belə ümumi yaxşı oldu mənim eynimə, M razmeri götürdüm mən bu aradan. Deməli, altından belə bir topik geyinəcəm və velosipedka. Rusça velosipedka deyirlər buna, Azərbaycanca yəqin ki, şortik, uzun şortik belə bir qara. Düşünürəm ki, çox gözəl kombin alınacaq. Bir nəticə alındı, elə tam da göstərəcəm sizə. Məncə çox qəşəng görsənir, sizcə necədir, mütləq rey bölməsində yazın. Sırğa olaraq isə xır vaxtlar ən çox taxdığım bu sırğaları taxmaq istəyirəm. Çox sevdim bunları, dəhşət incə və zərif görsənir. Həm də ki, əlimdə Pandora qolbağı var deyə düşündüm ki, gümüş nəsə taxım. Nədənsə heç məni bəyənməyən mamıçka bu dəfə lookumu bəyəndi, belə bir çantada götürdüm. Əslində, daha balaca çanta götürmək istəyirdim, sadəcə ştativ də işinə qoyduğuma görə məcbur idim. Yolüstü elə qızlar mağazaya da girdi və bu sabunları çoxdan Trendyol'dan sifariş eləmək istəyirdim. Hal-hazırda mağazalarda 4 manat 50 qəpiyədə, amma Trendyol'da kuponları hamısını istifadə edəndən sonra haradasa 2 manat əldə eləmək olar. Sadəcə çatdırılma xidmətinə 4 manat pul ödəmək lazımdır deyə bilmirəm neçəsini sifariş edeyim. Əgər siz belə sabunlardan istifadə edirsinizsə, mütləq rey bölməsində öz fikrini bölüşün. Məncə scrub kimi çox gözəl öz funksiyanı yerinə yetirəcək. Gəldi, oş, düşdüm, gəldi kalorita, mən mamaya deyirəm ki, gəl bayırda oturaq, elə günün altında. Mama isə təklif edir ki, içəridə oturmaq. Mən düşünürəm ki, içəridə biz sonra da otura bilərik, amma bu havalarda, axır günlərdir ki, biz bayırda otura bilərik. Axırda mən deyən oldu, amma bu tərəfə baxa bilmirəm, gün çıxıb, deyirsən, elə içəridə oturacaq, çünki gün düşür. Hələ sırazı oturduğumuz yerdə iki daşın arasında şaq-şuq sırazı şəkillər çəkdim. Çünki sonra abloşkaya qoymağa heç nəyim yoxdur. Video çəkib çıxmışam, ona görə ac deyiləm, amma çay hansısa bir maraqlı desertinə içərdim. Mado'da hər zaman sifariş elədiyim vulkan desertidir. Burada şokolad fondan yazılıb 7 manat 90 qəpiyədir. Mado'dan fərqli olaraq burada kaloriddə, yəni desertlərin yanında çay verilmir. Çay əlavə olaraq 3 manat 50 qəpiyədir bir fincan çay. Oturduğumuz yer elə demək olar ki, bayırda oturmuşuq, çünki belə açılır və çox gözəl hava gəlir. Artıq uşa sifarişimiz gəlib, deməli belə bir çeyələyli magnoliya götürdük, deyəsin 7 manat 50 qəpiyə idi, mama isə özüm üçün belə bir cheesecake. Mən əslində cheesecake-ləri çox da sevmirəm, amma mama şirniyyət dəhşət sevir və təbii ki, çay. Ən böyük fincan evə çayını götürdük, deyəsin 10 manat idi, amma onun içində də cəmi 4 dənə stəkan çay var. Cheesecake-i bölmək qərarına gəldi. Bu, böyük pay mamanındır, balaca isə mənim. Magnoliyalar isə çox dadlıdır, dəhşət çirindim. Yeməyində magnoliyanı yeyir, amma dəhşət çirindim. Çiyələyli götürmüşdü. Yaxşı ki, içində çiyələy var. Biraz turş məzəli olur. Yoxsa çox şirindim. Ən əsas mamıçqan əlləri necə də səliqəli alındı. Bayaqdandan Aynur çalışırdı bunların üzərində. Əla. Özümlə boş-boşa ştacit götürmüşəm. Hiç lazım olmadı. So, qızlar, biz çıxdıq. Çox qəşəng oturduq. İndi biraz mağazaları gəzmək istəyirik. Adətən biz mamayla birlikdə heç vaxt shopping eləmirik, çünki zövqlərimiz tutmur. Bu şirinə siz sadəcə baxın, vazının içində necə də oturub.
Və təbii ki, mamayla yollarımızı ayırmaq məcburiyyətində qaldı. Çünki o mətbəx əşyaları olan mağazasına getdi, mən isə kosmetika. Katrisin bu paletkasını çox tərəddüd edirdim və güclə özümü saxladım ki, almayım. Təəssüf ki, testərləri yox idi, qiyməti isə 24 manat idi, 3 fərqli rəngi var idi. Sadəcə göz kölgə paletlərim çox olduğuna görə almadım. İndi sizə biraz endirimdə olan məhsulları göstərim. Belə bir balzam, pomada, belə teksturalı məhsulları mən çox sevirəm, qiyməti isə 7 manat. Deyəsən, hələ bu da Catrice markasına aiddir. Fırçalara gəlsə, ən sevdiyim brend Real Techniques-dir. İndi başa düşürəm, niyə görə blogerlər bunları bu qədər tərifləyir. Həqiqətən super bir şeydir. Mən bunları indirim zamanı trend yoldan sifariş eləmişdim. Və Maybelline-in təzə çıxan bu duşum. Bir marketing qurbanı olaraq bunu almamaq qeyri-mümkün idi. Çünki bizdəki blogerlər hamısı tərifləyirdi bunu. Təbii ki, reklamdır, amma yenə də. Əgər sizə maraqlıdırsa, mütləq rey bölməsində yazın. Shorts video çəkmək istəyirəm, kipriklərim əvvəl və sonra. Həqiqətən mən o dərəcədə uzadır. Essence-ın belə bir paletkasını gördüm və bunu da çox bəyəndim. Çox gözəl bağlanır, amma təəssüf ki, üzərində qiyməti yox idi, ona görə başa düşmədim neçəyədir. Amma çox şirin görsənir. Bizim evin yanında həm Rossmann var, həm də ki Olive özü də ki çox yanındadır ki mağazadır. Nədənsə mən hər zaman Rossmann-a girirəm və heç nə almamış oradan çıxmıram. İndi evə gedim, sizə göstərəcəm nələr əldə eləmişəm. Rossmann-da işləyən xanım satıcı, ümumiyyətlə onların satıcıları çox mülayim olurlar. Sözü mənə dedi ki, mən sizi sanki kiməsə oxşadıram. Dedim, ola bilməz. İndi bilmirəm, mama tez çatıb evə, yoxsa mən. Qızlar, sizə əvvəllərdə danışmışam ki, mənim belə bir problemim var. Daha doğrusu, tonalnaları istehsal eləyən insanlar, diskriminasiya olaraq bizi açıq dəriyə sahib olan insanları nəzərə almırlar qəti. Hansı brəndə məxsus ən açıq ton alıramsa, mənə ya sarı olur, ya qırmızı olur, yəni istədiyim qədər açıq olmur. Ona görə o səbəbdən isə girdim Rossmann-a və bəxtimi sınamaq istədim və tapdım, çox açıq tonalını tapdım. Özü də ki, Manhattan brəndinə aid, özünə də 70% endirimi var. Çünki Manhattan brəndi hardasa 4 il bundan əvvəl rəsmi hansısa bir saytdan sifariş eləmişdim, Blesk və bəyənmişdim əslində, keyfiyyəti yaxşıdır. Sadəcə bizdə çox da tanımırlar deyə mən düşünürəm ki, ona görə indirmə düşüb. Razu zapasa 2 dən tonalını alıb başınız. İndi göstərəcəm sizə. Ümid edirəm ki, mənim rəng tonuma ideal nə olacaq. Ümumiyyətlə, bizdə Rossmann və Olive bir-birinin yanında yerləşir və hər zaman girəndə tərəddüd edirəm ki, hansı mağazaya girim. Düşünürəm ki, həm buna, həm ona girəcəm, amma axırda elə olur ki, Rossmann-a girirəm və alış-verişi oradan eləyib də Olive-yə heç girmirəm. Bu arada çox pul xərcləməmişəm, çünki bu tonalnalar endirimdə idi. Baxın, necə də ağdı. Dəhşət! Super ağdı, ən açıq tonu verdi mənə satış məsləhətçisi. Düşünürəm ki, yaxşı olar, tərkibində SPF də var. Deməli, bunların full qiyməti deyəsən 18 manat idi, amma mən birini 5 manat almışam. Bacam ki, yaxşı olsa yenə gedib ikisini alacam, çünki qalsın zapasda açıq rəngdə ton tapmaq çox çətindir. Və hal-hazırda blogerlərin əksəriyyəti reklam elədiyi bu duşu mən də sınamaq istədim. Ümumiyyətlə, mən elə insanam ki, reklam yalnız mənim üçün yaradılıb. Yəni ki, mən başa düşürəm ki, bu reklamdır, amma yenə də kiminsə əlində hansı bir məhsul görəndə mən də mütləq onu almalıyam. Beləliklə, 3 məhsula cəmi 24 manat 88 qəpik pul xərclədim. Tonalnanın rəngini göstərmək istəyirəm. Əlim elə bil ki, müharibəsindən keçib, bu Twix məni cızıb, biz oynayırdıq dünən. Və gördüyünüz kimi çox açıqdır. Baxmayaraq ki, mən də ağam, bu məndən də ağdır. Super bir rəngdir. Siz də açıq rəngdə tonalnanı axtarırsınızsa, hal-hazırda indirimdədir, əldə edə bilərsiniz. Siz burada deyirsiniz ki, mən şipaqolikam, mama girib temoya, deyir ki, maşına belə bir çıxol al. Hələ dirəşib ki, mənə deyir, sidenyalara belə bir şey al. Mən də bəyənmirəm açığı belə şeyləri. Belə şit görürəm, xoşuma gəlmir. Mama deyir ki, yox, mənim aşağıdakı balama deyir, bundan al. Ujas, yox, mam, mən istəmirəm.
birlikte olmasa da mama da mağazaları geldi. Mən də mama özün üçün belə bir SPF alıb. Bundan əvvəl də bundan istifadə edirik. Bitireyim. Mama bitirən hanı? Göstərim. İnsanlar mənə inansınlar. Deməli, sonra belə bir SPF alıb. Bunun içində elə bil ki, tonalinin kimi rəng də var deyə. Mama yalnız bunu tətbiq edib, tonalinin kimi evdən çıxır. Qiyməti isə çox münasib idi. 4 manat 50 qəpik. Mən keçən il almışdım mamaya, amma uca bitirib. Məndən fərqli olaraq mama lazımsız məhsulları almağı çox da sevmir. Bunu bitirib, bu SPF 60 idi. Gördüyünüz kimi tam olaraq bitirib. Ondan sonra ona bənzəri axtarıb və tapıb. Çox gözəl SPF-dir. Mən açığı bəyənmirəm, mamanın xoşuna gəlir və sevərək işlədir. İndi birazdan gedirəm makyajı silməyə, amma ilk öncə aldığım tonalini sınamaq istəyirəm. Birini elə bağlı vəziyyətində saxlayacağım, bunu isə gəlin sınayaq. Məncə çox açıqdır. Əsl mən istədiyim kimi. Wow! Bir sözlə qızlar, çox bəyəndim. Çox güman ki, bugün soba gedib birini də alacağım. Ya da bəlkə ikisini sopasa. Baxır mənim nastroyeniyama. Sizə isə çox sağ ol demək istəyirəm ki, videonu sona qədər izlədiniz. Əgər məni daimi izləyirsinizsə, mütləq abunə olun. Çünki abunə sayı çoxaldıqca mən dəhşət motivasiya oluram. Ona görə daimi mənim kanalımda uzun vloglar görmək istəyirsinizsə, mütləq abunə olun. Bugünlük isə bu qədər. Özünüzə yaxşı baxın. Sağ olun.